Avropa öz tərsanəsində inşa etdiyi ilk gəmisini suya indirdi. Bir çox dəniz və okeanlarda üzəcək nəhəng tankerə Olga Golovishkin adı verilib. Palmali Şirkətlər Qrupunun Türkiyənin İzmit bölgəsində yerləşən Armada Şipiyat tərsanəsində ilk gəminin suya salınma mərasimi keçirilib. Gəminin əsas korpusunun inşası 2014-cü ilin may ayında başlamışdı. Tanker daha da gücləndirilmiş dəniz funksiyasına malikdir və bütün beynəlxalq daşıma tələblərinə tam cavab verir. Layihələndirmə zamanı dünya neft şirkətlərinin xüsusi tələbləri və əlavə ekoloji məhdudiyyətlər nəzərə alınıb. Təntənəli tədbirə Palmali Şirkətlər Qrupunun prezidenti Mübariz Mənsimov, Rusiyanın İstanbul Buradaki başkonsulu Alexey Yerxov, nüfuzlu iş adamları və siyasətçilər də qatılıb. Palmali Şirkətlər Qrupunun prezidenti Mübariz Mənsimov bu il daha 4 gəminin öz tərsanəsində buraxılacağını deyib. Gəmi texniki xüsusiyyətlərinə görə Volga-Don bərə keçidindən və Volga-Baltisk su yollarından keçmə qabiliyyətinə malikdir. Tanker dəniz şəraitində 7500 ton dedvet yük götürür. Palmali Şirkətlər Qrupu Aralıq dənizi, Xəzər və Qara dəniz sularında əsasən Sokar və Lukol kimi neft şirkətlərinin yüklərini daşıyır. Biznes xəbərlərindən bugünlük bu qədər. Görüşmək ümidi ilə. Salamat qalın.